Bugün və sabah Azərbaycan ərazisində qeomaqnit qasırğasının hökm sürəcəyi gözlənilir. Bu barədə Real TV-yə ətraflı məlumatı Şamaxı Astrofizika Rəsədxanasının elmi işçisi Mahir Pirquliyev verdi. 2 avqust tarixində günəşdə tac dəliyi əmələ gəlib. Deməli, tac dəliyi də geoeffektivdir, yəni birbaşa yerə doğru yönəlmiş tac dəliyi olduğu üçün. Oldan çıxan yüksək sürətli plazma axınları 3 gündən sonra yerə gəlib çatması proqnozlaşdırılmışdı 2 avqust tarixində. Və doğrudan da 5 avqustda artıq, 5 avqust tarixində dünənki hesabat nəticəsində məlum olub ki, geomaqnit qasırğası J1 minor deyirlər ona, ən aşağı səviyyədə baş verəcək. KP indeks deyirlər, hansı ki, o geomaqnit qasırğasının ölçülməsi üçün istifadə olunur. O 5-ə çatır. 5 ən minimum geomaqnit qasırğası üçün nəzərdə tutulan rəqəmdir, ən maksimum isə 9. Və bu qasırğa 5-6 avqust tarixlərində davam edəcək. 7 avqustda isə demək olar ki, qasırğanın əmələ gəlmə ehtimalı həm 10%-dən aşağı olacaq, həm də ki, geomaqnit sakitliyi gözlənilir. Və növbəti mərhələdə hesabat hazırlanacaq və təqdim olunacaq. Hal-hazırda tac dəliyi də istiqamətini dəyişib, yəni geoeffektivliyi artır, şimala doğru yönəlir günəşdə. Ona görə də yaxın 2 gün ərzində gözlənilən geomaqnit qasırğasından sonrakı mərhələdə artıq geomaqnit sakitliyi gözlənilir. Yəni bu günlərdə də adətən xüsusi risk qrupundan olan xəstələrə məsləhət görülür ki, yəni çox günəş altında olmasınlar, deyək ki, kafein və s. tərkibli içkiləri, kofe və s. azaltsınlar və həkim nəzarətində olsunlar, çünki xüsusi bir diskomfort yarada bilər.